Başımız sağ olsun deyirik. Başımız sağ olsun və ən üzücü xəbər, ən üzücü xəbər, doğrudan da çox pis oldum. Onun yolunu burada gözləyirdik, zəng eləyirdik, hal-əhvalını soruşurduq. Çox istəyirdik ki, elə sağalandan sonra ilk olaraq qonağımız Ramiz Novruz olsun, amma əfsuslar olsun ki... Təəssüf. Təəssüf. Bəli, çox təəssüf ki, bu gecə səhər saatlarına yaxın Ramiz müəllim dünyasını dəyişdi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Respublikamızın xalq artisti, Azərbaycan teatr və kino aktoru, Azərbaycan Respublikasının xalq artisti, prezident təqaüdçüsü, Dövlət Akademik Milli Dram Teatrının aparıcı səhnə ustası Ramiz müəllim bu gecə dünyasını dəyişdi. Uzun sürən xəstəlikdən sonra Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Başda dostumuz Cavidan, onun oğlu Cavidan olmalı, bütün yaxınlarına, ailəsinə, Şəfəq xanıma, ailəsinə, bəli. Dərin üzünə baş sağlığı verir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.